Salam, hörmətli tamaşaçılar və sahibkarlar. Meydan Azərbaycan verilişinə baxırsınız. Aparıcılarınız bizik. Aysel Fərziyeva. Və mən İlman Bakovi, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ilə birgə təqdim etdiyimiz verilişin əvvəlcə anonslarını izləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Pomidor ixracında hansı yeniliklər gözlənilir? Rəqabətə davamlı olmaq üçün nə kimi addımlar atılacaq? Azərbaycanda istehsal olunacaq it və pişik yeməkləri hansı ölkələrə ixrac oluna bilər? Pomidor ixracı statistikada lider məhsul kimi öz mövqeyini qoruyub saxlaya bilib. Ən çox gəlir gətirən tərəvəz olaraq ön yerdə qərarlaşıb. Hətta mövsümdən asılı olmayaraq pomidora ölkə xaricindəki bazarlarda ehtiyac azalmır. Azərbaycan pomidoru bu bazarlarda alıcı baxımından korluq çəkmir. Ayrı-ayrı vaxtlarda Azərbaycan pomidoru üçün kritik vəziyyət də yaranıb. Məsələn, ən çox satıldığı Rusiya bazarlarında sıxışdırılması, eləcə də başqa ölkədən gətirilən pomidorlarla əvəzlənməsi kimi məsələlər də ortaya çıxıb. Lakin alıcı bilir ki, hansı məhsul daha təbiidir, daha keyfiyyətlidir. Ağız dadını itirməyən insan əlbəttə bazarda gətirdiyi səbətə mütləq Azərbaycan pomidorundan qoyaraq gedəcək. Azərbaycandan xaricə ən çox satılan məhsul pomidordur. Belə ki, 2017-ci il ərzində ölkəmizdən 151,6 milyon dollarlıq pomidor ixracı olunub. Bu il bu rəqəmin daha da artacağı gözlənilir. Çünki ölkədə fəaliyyətə başlayan istixanaların sayı günü-gündən artır. Bu istixanalarda istehsal olunan məhsul isə sırf ixraca hesablanıb. Belə müəssisələrdən biri də Baku Agroparkdır. İstixana kompleksinin ərazisi yaxın gələcəkdə 30 hektara çatdırılacaq. 10 hektardır ərazimiz. Əkilmiş məhsulumuz pomidordur, çəhraya sortlardır, tamimar muço sortudur. Gələcək planlarımız genişləndirməkdir. Ümumiyyətlə, nəzərə tutulub ki, 30 hektar ərazi olacaq istixanamız. Gələn bu ilin sonuna ola bilər ki, artıq növbəti 10 hektarı bitirək. Bu ilə nəzərə tutulan illik dövriyyəli məhsulə deyə bilərəm ki, aradasa 3300 ton məhsul nəzərə tutulubdur ilin sonuna kimi, yəni bu mövsüm üçün. Deməli, növbətdə 10 hektarda quraşdıqdan sonra haradasa 6500 tona yaxın artıq məhsul əldə etməyimizi düşünürük. 4-cü nəslə aid istixana kompleksi Niderland texnologiyasından istifadə olunmaqla qurulub. Kompleksin texniki zonasında su, gübrəçənləri qoyulub, qazanxana və su təmizləmə sistemi quraşdırılıb. Suvarmanı təmin etmək üçün 21 min kubmetr tutumu olan su hövzəsi yaradılıb. Bütün bunlar imkan verir ki, istixanada yüksək keyfiyyətli, ekoloji təmiz məhsul istehsal edilsin. Zərərvericilərə qarşı faydalı həşəratlardan, entomofaqlardan istifadə edirik. Kimya preparatlara ehtiyac olmadığı təqdirdə qətiyyən fayda olunmur. O cümlədən faydalı həşəratlardan biri də bomb sarılarımızdır. Onları pollinasiya üçün, yəni mayalanma, tozlanma üçün istifadə edirik ki, həm məhsulun keyfiyyəti artsın, həm də məhsulun belə deyək, məhsuldarlığı yüksəlsin, həm meyvənin forması, yəni bu cür tozlanma yolu ilə daha yaxşı, həm keyfiyyətli, həm də bol məhsullar da etmək olur. Üç aydır ki, fəaliyyət göstərən kompleksdən indiyədək xaricə 420 tona yaxın məhsul satılıb. Əsas ixrac bazarı isə Rusiyadır. Hazırda istehsal olunan pomidorun yeni bazarlara çıxarılması istiqamətində iş aparılır. Hansı istiqamətlərdə çalışırıq məhsulumuzu sataq? Bu, əlbəttə ki, Rusiya bazarıdır. Çünki bu məhsulun çox böyük bir ixrac potensialı var. Bugünkü gündə, belə deyək də, ilk məhsulumuzu 17-ci ilin noyabr ayından almışıq və böyük bir hissəsi birinci sort məhsul olaraq Rusiya bazarına çıxır. Gələcəkdə isə Ərəb ölkələrinin düşünürük, həmin bazara düşünürük ki, məhsulumuzun ixracını təşkil edək. Səudi Ərəbistanla danışıqlarımız gedir, Qatarla danışıqlarımız gedir. İstixana kompleksinin ümumi layihə dəyəri 68 milyon manata yaxındır. Ümumiyyətlə, belə müəssisələrin yaradılması qeyri-neft sektorunun inkişafına töhfə verir. İxrac önümlü məhsulların sayı və çeşidinin artırılmasında onların Made in Azerbaycan brendi ilə xarici bazarlarda satışına imkan yaradır. Bu, həm də əhalinin məşğulluğunun təmin edilməsi baxımından əhəmiyyətlidir. Hazırda kompleksdə 140 nəfər işlə təmin olunub. Müəssisə tam fəaliyyətə başladıqdan sonra yeni iş yerlərinin sayı daha da artacaq.
Azərbaycanda yeni istehsal müəssisələri açılır. Burada ixrac yönümlü və rəqabət qabiliyyətli məhsullar hazırlanır. Dövlət tərəfindən də sahibkarların stimullaşdırılması üçün müxtəlif addımlar atılır. Lakin müasir dövrdə sahibkarlar özləri də istehsal elədikləri məhsulu yalnız ənənəvi marketinq vasitəsilə bazara çıxarmaqla kifayətlənməməlidirlər. Onlar xüsusilə məhsulun reklamı və bazar araşdırmasında digital marketinqə müraciət etməlidirlər. Digital marketinq vasitəsilə sahibkarlar heç yerə getmədən xarici bazarlarda brend və məhsul təbliğatını aparıb daha çox müştəriyə çata bilərlər. Sosial şəbəkələr bu işdə böyük rol oynayır. Həmçinin virtual aləmdə bazarların dəyişkənliyini izləmək də mümkündür. Azərbaycanda isə sahibkarlar bu mövzuda elə də məlumatlı deyillər. Sosial şəbəkələrdə fikir versək, reklamın sayı getdikcə artır. Nəinki reklam, hətta bir çox şirkətlər öz səhifələrini yaradıb, birbaşa olaraq öz alıcılar, potensial alıcılarına ünsiyyət apararlar, müzakirə apararlar. Yəni, artıq bu proses gedir və mən hesab edirəm ki, bu getdikcə daha da böyük bir trend yaradacaq və nəticədə bəlkə bizim iqtisadiyyatın bir qismi elektronlaşacaq. Yəni, bu elektron vasitələrin biznesin aparılmasında istifadə olması bu həm effektiv, həm ucuz və ola bilsin gələcəkdə bu hətta mən dərəcədə qiymətlərə də təsir göstərə bilər. UNIQ-in Digital Marketing Mərkəzinin direktoru Ramil Cabbarov deyir ki, ənənəvi marketinqlə sahibkarlar hədəf auditoriyasını təxmini seçirsə, rəqəmsal alətlərlə bunu dəqiqliklə edə bilərlər. Burada müştərilərin reaksiyasını an-ban görmək mümkündür. Ən əsası, rəqəmsal marketinq daha ucuzdur. Belə ki, əgər ənənəvi marketinqdə, yəni televiziya və qəzetlərdə məlumat yayırsınızsa, 1000 nəfərə məlumat çatdırmaq üçün təxminən 50 dollar xərcləyirsiniz. Sosial şəbəkədə bu 1 dollara, bəzən hətta 1 qəpiyə başa gəlir. Burada həm istehlakçı davranışlarının anında siz monitorinqini apara bilirsiniz, həm də eyni anda bir hesaba çıxarır və bunun uyğunda reklam kampaniyaları və onlara marka bilinirliyi ilə bağlı mesajlar ötürə bilirsiniz. Marketinq kommunikasiyaları digital marketinq vasitəsilə olduqca sürətlə həyata keçirilir və həm siz vaxtınıza çox yüksək sürətdə siz qənaət etmiş olursunuz. Çünki araşdırmalara, yəni aylarla gedən araşdırmanın sadəcə bir düymə ilə bir dəqiqə içərisində həmin o hesabatları əldə edə bilərsiniz və bunun əsasında siz strategiyalar, taktikalar quraraq effektiv nəticələr əldə edə bilərsiniz. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi sahibkarların işini asanlaşdırmaq, ixrac imkanlarını genişləndirmək üçün onlara digital marketinq mövzusunda təlimlər təşkil edir. Qurumun nümayəndəsi Nicat Hacızadə deyir ki, mərkəz mütəmadi olaraq belə layihələr reallaşdıracaq. Müştəri yox, müştəriyə çatmaq vasitəsində kömək edirik sahibkarı. Yəni, o müxtəlif alətlərdən istifadə etməklə, PR alətləridir, digital marketinq alətləridir, brendləşmə alətləridir, bu tipli, yəni, bu ixrac alətlərindən istifadə etməklə xarici bazarlarda öz məhsullarını rahat şəkildə həm PR edə bilərlər, həm marketinqini təşkil edə bilərlər, ən müasir yolların digital marketinqini təşkil edə bilərlər. Bu da artıq avtomatik belə deyək, sahibkarın xarici bazarlarda məhsulun tanıtmasına və tez reaksiya verməsinə səbəb olur. Nicat Hacızadənin fikrincə bütün bunlar sahibkarların virtual marketinqin sirlərini öyrənib onu öz fəaliyyətlərində tətbiq etməsi ilə nəticələnəcək. Bununla da yaxın gələcəkdə Made in Azərbaycan brendli məhsullar daha geniş bazarlara çıxacaq. Ölkəmiz üçün daha bir ixrac yönümlü sahə quşçuluq ola bilər. Təkcə quş əti deyil, quşçuluq məhsulları da bura aiddir. Yaxın keçmişə nəzər salsaq, quş əti istehsalında xeyli geri qaldığımızı görə bilərik. İdxaldan asıllıq marketlərdə aydın görünürdü. Ancaq xaricdən gətirilən məhsullar çoxluq təşkil edirdi. Düzdür, indi əksər quşçuluq məhsulları yerli istehsalın payına düşür. Onların ixrac imkanları da pis deyil. Sadəcə bunu reallaşdırmaq üçün bir qədər zaman lazım gələcək. 109 milyon əmtəli yumurta, 1 milyon 400 min quş əti və 750 min baş ətli kənd toyuğu. Bir neçə aydır istehsalı başlamasına baxmayaraq, Sabirabadda yerləşən əmtəli yumurta və quş əti istehsalı fabrikinin qarşısına qoyduğu məqsədlər böyüdü. Bu göstəricilərə bir il ərzində çatmaq niyyətindədirlər. Artıq 3 ayın nəticəsi fabrikin qarşısına qoyduğu məqsədi doğru uğurla irəlilədiyini göstərir. Hal-hazırda müəssisəmizdə 10 ədəd ferma vardır. Bu fermaların 6-sı toyuq yumurtalıq istiqamətdə, 4 ferma isə cücə ətlik istiqamətdədir. Müəssisəmizin hal-hazırda işlənən 2 fermada yumurta istehsal olunur. Bu gündəlik 100 min yumurtadır. Bu da daxili bazarlara çıxır. Aylıq 3 milyon yumurta daxili bazarlarda satılır. Müzik
Yaxın günlərdə ferma toyuq əti və yumurtanın ixracına da başlayacaq. Hal-hazırda İran İslam Respublikası və İraq Respublikası ilə danışıqlar gedir. Bunun nəticəsində biz İran İslam Respublikası və İraq Respublikasına Made in Azərbaycan brendi altında yumurta ixrac edəcəyik. Əmtəli yumurta və quş əti istehsalı fabrikində 150 nəfər daimi iş yeri ilə təmin olunub. Yemçilik barədə söhbət açmaq istərdik, özü də it və pişik yemləri barədə. Bu barədə danışmağımız sizə heç qəribə gəlməsin. İt pişik yemi üçün ümumi götürəndə ölkədən xaricə xeyli vəsait gedir. Hazırda paytaxtda ev heyvanları, xüsusilə it və pişik saxlayanlar kifayət qədərdir. Onları ən çox narahat edən məsələlərdən biri yemdir. Piştaxtalarda olan heyvan yemləri isə xaricdən gətirilir və çox baha satılır. Pişik yeməkləri, məsələn, bir istifadəli olur, kiloluq olur, ala bilirsən. Bir istifadəlilər arası 50 qəpiklə 1 manat arası dəyişir. Lakin kiloluqlarda isə quru yeməklər olur. Bunlar 2 kilosu təxminən 10 manat ərəfəsindədir, yəni o firmalarına görə qiymətlər də dəyişir. Təxmini bir aylıq pişiyə 100 manat ərəfəsində xərc çəkilir. Bu, əlbəttə ki, biraz bahadır. Heyvan yemləri idxal edildiyindən hər il milyonlarla dollar xaricə gedir. Mütəxəssislər deyir ki, bu məhsulları ölkəmizdə də istehsal etmək mümkündür. Bunun üçün elə də çox vəsait tələb olunmur. Çünki kifayət qədər xammal var. Kənd təsərrüfatı qalıqlarından, yəni kartofudur, soğanıdır, markovudur, yəni köküdür. Bunların qalıqlarından hazırlanır bu yeməklər. Azərbaycanda hələ ki, belə bir nə bir fabrik var, belə bir sabot var ki, belə bir yemlər hazırlasın. Hamısını alırıq. İrandan alırıq, əsasən Rusiyadan alırıq. Təəssüf ki, çox bahadır. Yəni 5 manatla 15 manat civarında dəyişir qiymətlər kilosuna görə. Yaxın gələcəkdə bu sahədə vəziyyət dəyişəcək. Çünki Neftçalada yeni yem zavodu fəaliyyətə başlayıb. Burada illik 35 min ton heyvan yemi istehsal olunacaq. Neftçala yem zavodunun ümumi illik istehsal gücü 35 min ton. Bunun içərisində 25 min ton civarında balıq yemi, müxtəlif çeşid balıq yemi. Digər hissəsi isə iri boynuzlu quş yemi və ixrac potensialı daha geniş olan ev heyvanları üçün yem istehsalı da nəzərdə tutulmuşdur. Bununla da ölkədə heyvan yeminə tələbat yerli istehsal hesabına ödənəcək. Həmçinin Made in Azərbaycan brendi altında heyvan yemləri xaricə ixrac olunacaq. Artıq istehsal olunacaq məhsulun ilkin mərhələdə hansı ölkələrə satılacağı da məlumdur. İt və pişik üçün quru qarışıq yemlərin istehsalı Body brendi altında həyata keçiriləcək. İlkin marketinq araşdırma nəticəsində bazarımız Rusiya Federasiyasının cənub bölgələri, Dağıstan, İngiltərə istiqamətində və Qazaxıstanın müxtəlif bölgələrinin ixracımız nəzərdə tutulmuşdur. Müəssisədə həmçinin balıq yemlərinin istehsalı da planlaşdırılır. Burada istehsal edilən balıq yemi yerli bazarla yanaşı Gürcüstan bazarına çıxarılacaq. Artıq bununla bağlı Gürcüstan Balıqçılıq İdarəsi ilə danışıqlar aparılır. İndi görəcəyiniz 50 ailənin gəlir mənbəyi sözün əsl mənasında elə ailə biznesinə çevrilib. Onlar dəniz sahilindən balıq qulağı yığmaqla məşğuldular. Bu işdən həzz almağı bacarırlar. Bir neçə gün yığıb satdıqları balıq qulağı pullarını üst-üstə qoyanda gündəlik dolanışıq üçün normal bir rəqəm alınır. Amma daha çox qazanmaq istəyirlər. Elə biz də Made in Azərbaycan olaraq onlara dəstək axtarmağa çalışdıq. Astaranın Şahağacı kəndində Xəzərin sahilindən yığılan balıq qulağı 50-dən çox ailənin gəlir mənbəyinə çevrilib. Balıq qulağını daha çox bəzək əşyaları hazırlamaq, məzarların ətrafında alaq otlarının qarşısını almaq və suvaq işləri üçün alırlar. Qiymətlər isə 1-4 manat arasında dəyişir. Küləkdən sonra təmiz havada gedib yığırıq, gətirib quyruq burada maraqlanırlar, turistlər də gəlirlər, baxırlar, nə üçün deyirik, yaraşıq verməyə bilir də ki, həyətlərə təmizliyi, sonra toyuq, cücə filmlərinə, hər şey, çox şeylərə lazım olan bir şeydir. Bazəkdirsə, o böyülərdir, onu da bazək işləyirlər bunu. Böyüləri bəli, 3 manata, bunu da 80 köpük ya. Kənd sakinlərinin sözlərinə görə balıq qulağına kifayət qədər tələbat var. Müştərilər arasında qonşu rayonlarla yanaşı paytaxtdan gələnlər də olur. Zəhranur Rızayeva da onlardan biridir.
O aldığı balıq qulağından bəzək əşyaları və dekorativ tətbiqi sənət nümunələri hazırlayır. Lakin balıq qulağı tapmaqda çətinlik çəkir. Balaca balıq qulaqları ilə daha çox yarpaqlar, güllər düzəldirəm. Sonra böyük balıq qulaqları ilə isə belə heyvan fiqurları düzəldirəm. Burada çox satılmır bu zonada. Satılır, baha olur. Baha satılır. Biz çox vaxt sərf edirik, Astara zonasına gedirik, Astaradan alırıq balıq qulaqlarını. Ailə biznesinə asan dəstək layihəsinin nümayəndəsi deyir ki, Şahağacı kəndinin sakinləri təkcə balıq qulağını deyil, onu hazır məhsul şəklinə salmaqla da sata bilərlər. Abad onlara bu imkanı yaratmağa hazırdır. Təklif eləyərdim ki, həmin ailələrlə görüş keçirilsin, onların da təklifləri dinlənilsin, bəlkə onların da hər hansı bir məhsulun istehsalında ideyaları ola bilər. Həmin o xammalları biz məhsul formatında onlarla belə deyək də əməkdaşlıq çərçivəsində abadçı olmaları təbii ki şərti ilə, yəni ki həyata keçirə bilərik. Amma ki təklif olunan ən azından məhsullar əksəriyyətən hazır məhsul olmalıdır ki, biz onun satışını təmin edə bilək. Turanə Qasımovanın sözlərinə görə abadın xidmətlərindən yararlanmaq üçün vətəndaşlar mütləq qurumun saytında qeydiyyatdan keçməli və ya regional mərkəzlərə müraciət etməlidirlər. Şahağacı kəndinin sakinləri də Abadın Masallı Regional Mərkəzinə yaxınlaşa bilərlər. Belə bir verilişimizdə elə burada yekunlaşır. Medin Azərbaycan brendi ilə məhsul istehsal edən sahibkarların diqqətinə çatdırmaq istərdik ki, verilişimiz hər həftənin bazar günü saat 19:15-də yayımlanır. Dəstək xəttimizi də diqqətinizə çatdıraq. 055-289-99-93. Maraqlı olanlar öz təqdimatlarını məhz bu veriliş vasitəsilə həyata keçirə bilərlər. Çalışın, öz adınızı milli dəyərə çevirəsiniz. Elə bizim kimi. Salamat qalın.